İslamın ilk günləri haqqında fikirləşdikdə belə deyirik. Kaş mən də onların içində olardım, kaş mən də səhabə olardım. Ancaq sənin onların necə sanandıqları haqqda heç bir fikrin yoxdur. Bir zamanlar eyni bu ifadələri işlədən bir təbiun vardı. Məşhur Səhih Əl-Buxarinin müəllifi İmam Əl-Buxari başqa bir əsəri olan Ədəbul Mufratda deyir ki, Zübeyr ibn Nufeyr rahimahullah deyir ki, mən sahabələrdən olan Miqdad ibn Əsvədlə bir məclisdə oturmuşduq. Miqdad ilk müsəlman olanlardan biri idi. Sonra başqa bir adam Miqdada belə dedi, sən necə də xoşbəxtsən ki, bu gözlərə sahibsən. O gözlərə ki, Allah elçisini görüb və bizim şahid olmadığımız şeylərə şahid olub. Sən Bədirdə, Uhudda, Əhsab döyüşlərində iştirak etmişsən. Kaş ki, mən də sənin kimi olardım. Zübeyr deyir ki, Miqdad bu sözlərə əsəbləşdi. Mən isə öz-özümə fikirləşdim ki, görəsən o niyə buna əsəbləşir ki? O adam yanlış heç nə demədi axı. Sonra Miqdad belə açıqladı. Bu insanlara nə olub ki, Allahın onların orada olmamasını seçdiyi halda onlar hansısa bir yerdə olmaq istəyirlər. Allaha and olsun ki, Allahın peyğəmbəri o insanları gördü. Cəhənnəm ateşində onların burunlarına külək üfürülürdü. Ona inanmamışdılar, cavab verməmişdilər. Yəni ki, sən niyə orada olmaq istəyirsən? Sonunun yaxşı olacağını nə bilirsən? Düşünürsən ki, hamı onu müsəlmanlara rəhbər seçdi? Bu o qədər də asan deyildi. Və sonra o belə davam etdi. Nə üçün yalnız Allaha təşəkkür etmirsən? Niyə təşəkkür etmirsən ki, İslamın içində doğulmusan? Allah və Peyğəmbərdən başqa, Lə iləhə illallah Muhammedun Rasulullah nimətlərinin içində böyümüsən. Həqiqətən, bizi kim və nə əmin edir ki, sonumuz belə olacaqdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.